Rüfet Bey, her bir hakimiyetin onun başçısının karakter olur. Mən İlham Əliyevi bütün məsuliyyətdən azad olmuş, demokratik, heç bir ədalətsizliyə imza atmamış şəxs kimi təqdim eləmək istəmirəm. Sadəcə burada hər şeyin adını qoyaq. Mübarizədə əgər Ramiz Mehdiyə və onun 5-ci kolonu ilə İlham Əliyevin mübarizəsi gedirsə, mən İlham Əliyevi seçəcəm. Necə ki, Əbülfəz Yelçi bəy deyirdi ki, mən Tehran çocukları ilə, Moskva çocukları ilə birləşib Heydər Əliyevin üstünə getmərəm. Deyib bəli. Türk jurnalistədir. Və Türkiyə bunu bəyan edib. Bu nə deməkdir? Mən ölkəmi yenidən Rusiyanın əsarətinə keçməsini istəmirəm, nə də İranın. Bunun bizə nə boyda fəlakət gətirəcəyini bilirik. Qoy Heydər Əliyev olsun, Yelçi bəy deyirdi. Amma dövlətimiz müstəqilliyi qalsın, suverenliyimiz qalsın. İndi 5-ci kolonun burada etmək istədiyi nədir? Azərbaycan qazı nefti kimə satılır? Avropaya. Türkiyəni Rusiyanın qaz asıllığından kim xilas edib bilirsinizmi? 2016-cı ildən başlayan TANAP-TAP layihəsi çərçivəsində Rusiyadan Türkiyəyə olan qaz axınının həcmi 7%-ə qədər düşüb. Təsəvvür edirsiniz bu nə deməkdir? Əgər ötən illərdə Rusiya İrana Türkiyəyə təzyiq eləyə bilirdisə ki, sənin mənim hesabıma qazla təmin olunursan. Bugün o sözü deyə bilmir. Və növbəti etapda eyni vəziyyət Avropada olacaq. Bilirsiniz ki, dekabrda artıq açılışıdır. Bəli. Yanvardan etibarən Azərbaycan qazı alternativ qaz kimi, necə ki, neft gedirdi Bakı-Tbilisi-Ceyhan, Avropa bazarına çıxacaq. Nəticədə nə baş verir? Rusiyanın Avropa üzərində saxladığı qılınc ki var, qaz asıllığı, o onun əlindən çıxır. Vəziyyətə baxın, Orta Asiya ölkələri qazını, neftini Rusiyaya satır, Rusiya qərbə satır. Eynisi Azərbaycandan da tələb olunub illərlə. Sokarın hətta Rusiyanın hesabına keçməsi prioritet mövzusu olub vaxtında. Şübhəsiz, TAP, TANAP həmişə Rusiyanın... Və bütün bunlar Rusiyanın incidir. Doğrudur. Yalnız bu məsələlərdə Azərbaycanın tərəfində olmuş. Bunu unutmamaq lazımdır. Avropa, Amerika, İsrail bu üç tandem və Türkiyənin mütləq mövqeyi olub. Bugün Rusiyanın bizə qarşı acımasız hücumunun səbəbi biz onun əlini qolunu bağlayırıq tək bununla yox. Həm də gələcəkdə Orta Asiya nefti, qazı Azərbaycan vasitəsilə birbaşa Avropaya çıxa bilər.